Səudiyyə Ərəbistanının Əl Nəsr klubunun super transferi Cristiano Ronaldo etimadı doğrulda bilmir. Globalinfo az Ofside Plus aza istinadən xəbər verir ki, bugün 38-ci yaşına keçən Portugaliyalı hücumçu Səudiyyə Ərəbistanı çempionatında çıxdığı 2 oyunda cəmi 1 gol vurub, onu da penaltidən. Buna görə də sözü gedən ölkə mətbuatında ulduz futbolçunun əleyhinə yazılar yazılmağa başlayıb. Məqalələr isə bu Ronaldo artıq bitib, Realdakı Ronaldo hardadır, Ronaldonu axtarırıq başlıqları ilə dərc olunur. Artıq Əl-Nəsr fanatları da sosial şəbəkələrdə Cristiano'dan narazılıqlarını dilə gətirirlər. Xatırladaq ki, forward Əl-Nəsrlə 2,5 illik müqavilə üçün anlaşıb. Portugaliya millisinin üzvü yeni klubunda illik 200 milyon avro, ümumilikdə isə 500 milyon avro qazanacaq.